Bəliyeva Aygün, əziz virtual oxucular, sizə günümüzdə ən aktual mövzulardan biri olan, hətta deyərdim ki, aktual mövzular sırasında birinci yerdə olan qadın zorakılığı haqqında danışmaq istəyirəm. Təəssüflər olsun ki, qadın zorakılığı gündəmimizdə bəzi maddələr olsa da, hələ də gündəmdə qalmaqda davam edir. Dünyada hər üç qadından biri ağlayır, çünki döyülür, təcavüzə məruz qalır. Psixoloji təzyiq altında yaşayırlar. Qadın zorakılığına qarşı mübarizə günü. BMT Baş Assambleyasının qərarı ilə qeyd edilən gün. BMT Baş Assambleyası 1999-cu ildə 25 noyabr Qadın zorakılığına qarşı mübarizə günü elan edib. Qadın zorakılığına qarşı mübarizə günü məhz 25 noyabrda qeyd edilməsi heç də təsadüfi deyil. Bu 1961-ci ildə Dominikan Respublikasında baş verən hadisədən qaynaqlanır. Həmin Dominikan prezidenti Rafael Trujillo'nun əmri ilə siyasi fəallardan olan 3 tip bacısı vəhşicəsini öldürülüb. Qadınların zorakılığına qarşı mübarizə simvolları ağın etdir. BMT baş katibi Pan Ji-moon bununla bağlı müraciətindən bildirib ki, qadınlara qarşı zorakılıqdan qadınlarla bərabər ümumilikdə ailələr, körpələr və bütün cəmiyyət əziyyət çəkir. Zorakılıq qadınlara öz potensiallarından istifadə etməyə icazə vermir. İqtisadi inkişafı məhdudlaşdırır. Gəlin bir olaq və birlikdə qadın zorakılığına son qoyaq.